Hörmətli izləyicilər, bir neçə gün bundan qabaq Gəncə Ruhi Əsəb Dispanseri haqqında bir informasiya yayılmışdı. İnformasiyada göstərilirdi ki, dispanserin baş həkimi Elmira Mirzəyevə tabiçiliyində olan həkimlərdən bu və ya digər tədbirlərin keçirilməsi üçün pul tələb edir. Ancaq tərəfimizdən aparılan araşdırmalar nəticəsində və mərkəzdən əldə etdiyimiz informasiyaya görə deyilənlərin həmin mərkəzə heç bir aidiyyatı yoxdur. Səsdə adı çəkilən Elmira Mirzayevaya məxsus deyil. Sadəcə olaraq dispanser haqqında qərəzli olan şəxslər var və buna görə də ayrı-ayrı şəxslər tərəfindən bu kampaniya dispanserə qarşı aparılır deyə diqqətimizə çatdırdılar. Həmən bizə informasiyanı göndərən tərəflərlə yenidən əlaqə saxlamaya cəhd etsək belə, onlar suallarımızı cavablandırmaqdan imtina etdilər və bu da bizdə haqlı şübhələrə səbəb oldu. Buna görə də həmən video sujeti kanalımızdan sildik və bu məlumatı ictimaiyyətin diqqətinə çatdırdıq. Çünki müraciət edən tərəf öz müraciətində israrlı olmalıdır və hər tərəfi dinlədikdən sonra yenidən ünvanlanan suallara cavab verməlidir. Əgər yenidən ünvanlanan suallara cavab verilmirsə, deməli burada istər-istəməz şübhələnməyə əsas var ki, hansısa qərəzli, məqsədli şəkildə aparılan kampaniyadır. Buna görə də üzrxahlıq edirik və bu yenidən bu reportajı ictimaiyyətin diqqətinə çatdırırıq. Sağ olun, sağlıqla qalın.